Gürcüstanın Dmanisi rayonunda vəziyyət sakitləşib. Azərbaycan və Gürcü din xadimləri, eləcə də dövlət rəsmilərinin iştirakı ilə keçirilən görüşdə tərəflər arasındakı mübahisəyə son qoyulub. Ən son məlumatları Real TV-yə Gürcüstandan Aktual Xəbər Portalının baş direktoru İlkin Hüseynov danışıb. Hazırda az əvvəl bizim də əldə etdiyimiz bir məlumata görə Dmanisi rayonunda artıq barışıq elan olunub tərəflər arasında. Dmanisi meriyasında barışıq elan olunubdur və barışıqlığın rəmzi olan əl tutmaq, əl sıxmaq da həmçinin tərəflər arasında olubdur. Bizim ən son əldə etdiyimiz məlumata görə artıq əraziyə xüsusi təyinatlar səfərbər olunmaqdadır. Çünki bəzi bir neçə kiçik qruplaşmalar var ki, onlar burada müəyyən bir qarşı durma, müəyyən bir nifaq salmaq istəyirlər. Onlar əlaqədar isə hazırda xüsusi təyinatlılar həmin əraziyə səfərbər olunubdur. Yerli sakinlər bunu da ifadə edirlər ki, bu tərz hallar Dmanisi rayonunda azərbaycanlılara qarşı sıx-sıx təkrarlanmaqdadır. Azərbaycanlıların Dmanisi rayonunda ticarətlə məşğul olmalarına rahat bir şəkildə izin vermirlər deyə onlar yerli mətbuata, həmçinin media əməkdaşlarına söhbəti zamanı bildiriblər. Lakin ölkənin İqtisadiyyat və Davamlı Dayanıqlı İnkişaf Naziri Natia Turnava, həmçinin Daxili İşlər Naziri Vatan Kumelauri, eləcə də digər yüksək vəzifəli şəxslər bildiriblər ki, bu gənclər arasında olubdur, bu situasiya gənclər arasında baş veribdir və bu etnik zəmində baş verməyibdir. Gürcülərlə azərbaycanlılar dostdur, qardaşdır və onlar tarix boyu, əsrlər boyu birlikdə bir yerdə yaşayıblar, bir yerdə çalışıblar, bir yerdə işləyiblər. Qeyd edək ki, mayın 16-sında Dmanisi'də azərbaycanlılara məxsus marketə etnik gürcülər tərəfindən kütləvi basqın olub. Daha sonra tərəflər arasında toqquşma baş verib.